В эфире Радио России Дагестан. Danışır Mahaçkala. Axşamınız xeyir, hörmətli dinləyicilər. Dağıstan Radiosu ilə Azərbaycan dilində Mahaçkala 105.6, Dərbənd 104.9, Xasavyurt 101 FM diapazonunda xəbərlər buraxılışını dinləyirsiniz. Mikrofon qarşısında jurnalist Zöhrə Musayeva, rejissor pultu arxasında Mina xanım Mamayeva. Region həftəsi çərçivəsində Dövlət Dumasının deputatı Xizri Abbakarov Dərbənd şəhərində tikilməkdə olan bir sıra obyektlərə baş çəkib. Deputat parlament nəzarəti zamanı Dərbənddə məktəblərdə aparılan əsaslı təmir işləri ilə tanış olub. Həmçinin uşaq idmanı layihəsi çərçivəsində tikilən açıq tipli idman istirahət kompleksinin tikintisinə də nəzər yetirib. Xatırladaq ki, Dağıstanda hazırda 2 belə idman qurğusunun tikintisi aparılır ki, bunun üçün federal büdcədən 500 milyon rubl ayrılıb. Onlardan biri Dərbənddə, ikinci obyekt isə Xasavyurt rayonunun İndiri kəndindəki idman kompleksidir. Bütün bu obyektlər Vahid Rusiya Partiyasının Uşaq İdmanı layihəsi çərçivəsində tikilir. Dağıstanda Rusiya Federasiyasının 47 regionunun və bir sıra ölkələrin nümayəndələrinin iştirak etdiyi 3 günlük qadın iqtisadi forumu keçirilib. Açılışda Dağıstan Respublikası hökumətinin sədri Abdulmüslim Abdulmüslimov iştirak etmişdi. Respublikanın baş naziri Dağıstanın rəhbəri Sergey Melikovun adından forum iştirakçılarını, o cümlədən müxtəlif regionlardan və ölkələrdən olan sahibkarları, icra hakimiyyətlərinin və ictimai təşkilatların nümayəndələrini salamlayıb. У нас у правительства есть большие надежды, что на площадках этого форума будут выработаны такие конкретные предложения по дальнейшему развитию всего предпринимательства, в частности и женского предпринимательства. Форумда Дәүләт Думасының Дагыстаннан улан депутатлары Мөхәммәт Нурбагандов, Artyom Biçayev, Federasiya Şurasının senatoru Olga Yepifanova çıxış ediblər. Forum çərçivəsində görüşlər, müzakirələr aparılıb, turizmin və kreativ sənayenin inkişafı, o cümlədən regional iqtisadi inkişaf layihələrində qadınların rolu barədə danışılıb. Forumun iştirakçısı olan sahibkar Madina Diumina belə deyib. Общение с такими же сильными женщинами, с женщинами-предпринимателями, которые полны, как всегда, каких-то интересных идей, позитивно настроены, несмотря на все наши события, которые сейчас в стране. Вот. И вот в первую очередь приезжаешь именно вот увидеться, пообщаться, эмоционально наполниться, поддержать друг друга и обменяться вот какими-то возможностями. Xatırladaq ki, forum Apora Rossiya Respublika bölməsinin Qadının Sahibkarlığının İnkişafı Komitəsi və Dağıstanın Qadın Sahibkarlar İcması tərəfindən təşkil olunub. Forum iştirakçıları üçün ekskursiya proqramı da nəzərdə tutulmuşdu. Dağıstan Respublikasının baş naziri Abdulmüslim Abdulmüslimov tədarükçüləri qiymətləri əsassız olaraq şişirtməməyə çağırır. Region rəhbərinin tapşırığı ilə Qərbin sanksiyalarını nəzərə almaqla Dağıstan iqtisadiyyatının sabit inkişafının təmin edilməsi üzrə operativ qərargah bələdiyyələrdə ərzaq təminatı və onların qiymətlərinin dəyişməsi ilə bağlı vəziyyətə nəzarət edir. Dağıstanda sosial əhəmiyyətli məhsulların qiymətinin aparılması ilə bağlı müraciətlərin qəbulu üçün qaynar xətt açılır. Bu suallarla bağlı Dağıstanlılar istirahət günləri istisna olmaqla hər gün saat 9-dan 19-a dək 98-97-76 əlaqə nömrəsinə müraciət edə biləcəklər. Əldə edilən məlumatlardan əsassız qiymət artımlarının müəyyən edilməsi və dayandırılması və regionda ərzaq təhlükəsizliyinin təmin edilməsi üçün istifadə olunacaq. Rusiya Federasiyasının Əmək Nazirliyi 8 yaşdan 16 yaşa qədər uşaqlar üçün yeni müavinətin məbləği haqqında məlumat verib. 8 yaşdan 16 yaşa qədər uşaqlar üçün yeni müavinətin məbləği regionda müəyyən edilmiş uşaq yaşayış minimumundan asılı olacaq. Bu barədə Rusiya Federasiyasının Əmək Nazirliyinin rəhbəri Anton Katyakov bildirib, ailənin müəyyən bölgədə uşağın yaşayış minimumunun 50-75 və ya 100% məbləğində müavinət tələb etmək hüququ vardır. Xatırladaq ki, Dağıstanda yaşayış minimumu 11.499 rubl təşkil edir. Müavinətlər təyin edilərkən ehtiyaclar hər tərəfli araşdırılacaq. Müraciət elektron qaydada dövlət xidmətinin portalı vasitəsilə verilir. Dəstək tədbiri aprelin 1-dən qüvvəyə minəcək, ərizələr isə mayın 1-dən verilə bilər. Beləliklə, may ayında müavinət 2 ay üzrə ödəniləcək.
Dağıstan Respublikası Müftülüyünün nümayəndəsi Məhəmməd Mayranov regionun biznes nümayəndələrini öz mallarının qiymətini lazımdan artıq qaldırmamağa çağırıb. Video müraciət dini qurumun Instagram səhifəsində yerləşdirilib. Mayranov qeyd edib ki, Rusiyalılar hazırda çətin günlər yaşayır. Eyni zamanda bir çox vicdansız sahibkarlar alver naminə onların həyatını daha da çətinləşdirir. Bəli, zəmanə çətindir, amma əhalinin vəziyyətini asanlaşdırmaqla, sərfəli qiymətə mal satmaqla siz çətin anlarda cəmiyyətə yardım edən insanlar olacaqsınız. Ticarətinizdə bərəkət olacaq deyə Mayranov vurğulayıb. Respublika üzrə Rospotrebnazor İdarəsinin Dağıstan ərazisində koronavirusun yayılması ilə bağlı verdiyi məlumata əsasən 90.593 koronavirus xəstəliyinə yoluxan qeydə alınıb. Son sutka ərzində artım 118 nəfər təşkil edib, onlardan 8 nəfər xəstəxanaya yerləşdirilib. 3.554 nəfər koronavirusa yoluxan vəfat edib, son sutka bu siyahıya 3 nəfər əlavə olunub. Xatırladırıq ki, infeksiyanın yayılmasının qarşısını almaq üçün yeganə vasitə peyvənddir. Respublikada 1.227.987 nəfər aşılanıb. Dağıstanda sevimli veteranlar aksiyası başa çatıb. Xatırladaq ki, tədbir Respublikanın şəhər və rayonlarında sizə sevimlimiz Ümumrusiya aksiyası çərçivəsində keçirilib. Martın 8-də aksiyanın sonuncu günü Kaspisk, Buynaks və Mahaçqalada veteranlara baş çəkilib. Qələbə könüllüləri hərəkatının fəalları Dağıstanın gənc qvardiyaçıları, Ordu Əlbəyaxa Döyüş Federasiyası, gənclər ictimai təşkilatlarının nümayəndələri veteran qadınları təbrik edib onlara gül və hədiyyələr təqdim ediblər. Onu da əlavə edək ki, Respublikada sevimlilərə kömək, özün ol, qadın işi deyil və digər bayram tədbirləri də keçirilib. Rusiya xalqlarının mədəni irsi ilində İnguş Respublikası Dövlət Təsviri Sənət Muzeyində Dərbənd Muzey Qoruğunun Dağıstanın dekorativ tətbiqi sənəti sərgisi açılıb. Sərgidə ənənəvi Dağıstan sənət nümunələri təqdim olunur. Bunlar əl istehsalı xovlu xalçalar və sumaqlar, kubaçı gümüş məmulatları ağac üzərində metal döymə ilə hazırlanmış unikal un sukul məişət əşyaları və zərgərlik məmulatları, mis məişət əşyaları və s. Hər kəs görkəmli Dağıstan ustaları tərəfindən keçirilən ustad dərslərində iştirak etmək imkanı əldə edib. Dağıstanın dekorativ tətbiqi sənəti sərgisi mart ayının 20-sinə dək davam edəcək. Siz xəbərlər buraxılışını dinlədiniz.